Ruslan Eldağlı poeziyasından sətirlər. Xatirələr şeiri. Təqdim eləyir Qərənfil Arif qızı. Mən onu ilk dəfə gördüyüm zaman, o an yuxu kimi gəlirdi mənə. Sevgi dünyamızın bu ömür yolu ümid bəxş edirdi cəsarətimə. İnana bilmirdim, bu necə sirdi. Hey onu düşünüb yada salırdım. Özüm də bilmədən niyə bu qədər fərəhi, sevinci ondan alırdım. Dünyada ən xoşbəxt mən idim o an. Allahım, həm sevib, həm sevilirdim. Sevgi dünyasının mələyi kimi onu mən özümə həmdən bilirdim. Biz ayrı dünyanın insanlarıydıq. Bəs nədən bu qədər oda yanırdım? Mən onu ürəkdən sevirdim deyə özümü hər şeyə inandırırdım. Səbrim tükənmişdi olanlara da. Zülüm eləyirdim bəlkə də ona. Dedim, gəl son qoyaq bu intizara, bitsin bu əzablar, yetişsin sona. Bu sözdən onun da gözləri doldu. Susan baxışlarda kədəri duydum. Ağlaya-ağlaya gülümsəyərkən dedi, ayrılmağa sən necə qıydın? Ayrıldıq. Ayrıldıq, səbəbsiz illər ötüşdü. Ömrün yollarında göründü nələr. Sevgi bağçasına boran, qar düşdü. Çağlayır ürəkdə o xatirələr. Ağlayır ürəkdə o xatirələr. Ağlayır ürəkdə bu xatirələr.